Hanımlar ve canavlar, hazır olun. Heyecanlı gece şovu başlıyor. Şovu takdim edin. Şovmen Elcan Resulov. Geceniz xeyir olsun, hörmətli ATV kanalının tamaşaçıları. Geceniz xeyir olsun, bizi burada izleyen urvatlı tamaşaçılarımız. Elcanlı gecə şovu öz vaxtında vədəsində başladı dostlar. Elcanlı başladı dəyişmə kanalı. Elcanlı başladı dəyişmə kanalı. Tanrının gözləri ATV-də gəldi zamanı. Biz də sənə qalıb yuvanı. Buradır Elcanın məkanı, Elcanlı gəlsin, Elcan başla şovu, güldür hamını, üzümüz gülsün. Başla şovu, güldür hamını, üzümüz gülsün, üzümüz gülsün. Xahiş edirəm Elvin rejissorumuzdan bir dənə ansamblı belə göstərin, bax belə, dördünü də göstərin. Hansısa planla, dördünü də, hə. Belə də ümumi göstərin, ümumi. Tək-tək yox, ümumi göstərin, dördü bir yerdə. Təzə dişi çıxmış uşağı oxşamır. Oradan buradan çıxır. Onu oxşuyur, hə? Elə ekstriyor. Amma Elcanlı qrup, İlkin Abbasın rəhbərliyi etdiyi solistlərimiz Miri Soltanoğlu, Şahin Süleymanov. Şahin Yunus oğlu. Bu da ki sahib kişi. Azər Ezan Bəli. Canı ilə əlləşir. Və necədir vəziyyət? Tək yaxşı olsun. Efirdən bizi izləyənlər, ekrana QR kod gətiririk. Mobil telefonlarınızın kamerasını yandırın, xahiş edirəm. Yandırdınız. İndi bana belə tutun, bu kameranın burasını tutun, bu QR kodun üstünə. Tutdunuz. Orada bir tane sarı yazı çıxdı, QR diye, gördünüz. Üstüne zähmet olmasa vurun, vurdunuz. Keçdi mi bizim WhatsApp'a? Qorxmayın. İndi bir salamdan filandan yazın, sizden ünsiyyətimiz yaransın. Çünkü program boyu selfie'lar eləyib göndereceğiz. Siz kimin selfie'sinde çok adam sahib varsa, o bizden hediye kazanacak. Dünən sıra gün gələn selfie'ların içinde 3-4 nəfərlər varsa, onlar qalib sayacaq. Yəni, bugün də o hal baş verərsə, artıq qalib sayacaq. Çünki öyrəşmişik 11, 12, 17, 20 selfiləri, ona görə qalib saymırdıq. Amma bugün bu hal baş verərsə, bugün xüsusi gündür, qalib sayacaq. Və bugün, niyə xüsusi gündür, deyəcəm indi sizə. Gəlin, ilk öncə, ilk proqramın qonağını sizə təqdim edim. Siz görün, nə var, nə yox. Sonra da görəcəksiniz, buralar niyə belə gül çiçəklə doludur, hələ niyə birazdan güllə dolacaq. Deməli, hazırsınız? Həyatında aşk olmadığını Elcanlıda qışqıraraq bildirən müğənnim, vizit kartı buruq saçları olan xanım, səhər evdən aparıcı kimi çıxıb axşam müğənni kimi qayıdan gözəl qız, bugün bir yaşda cavanlaşan, cazibədar müğənni, gözəl xanım, həm aktrisa, həm aparıcı, həm müğənni, bütün bu profesiyaları özündə daşıyan Mehin Hümbətova Elcanlıda öz doğum günündə. Behin Hümbətova! Teşekkür edirəm, çok sağ olun. Çok sağ olun, minnətdaram, teşekkür edirəm. Onlar sevinir ki, sizin doğum gününüzdür. Bəli, bəli. Siz niyə sevinirsiniz? Mən sevinirəm ona görə ki, məhz doğum günümü sizinlə bir də gedirəm. Nə gözəl. Bəli.
Mən sizi bax bu günlərlə təbrik edirəm. Ay, çox sağ olun. Bugün ağır da onu götürmək olmur, ona görə əvvəldən oradadır. Bugün ondan böyük kim gül gətirsə, söz verirəm, ondan da böyüyünü gətirəcəm. Bu günü də sizə Mi Family-dən gəlir. Mi Family, bəli, bu mənim partnyorlarım tərəfindən gəlib. Mənim daim izləyicilərim bilirlər ki, mənim biznesim var və o biznesdə mənim partnyorlarım var. Bəli, Mi Family, təşəkkür edirəm bütün partnyorlarıma. Çox sağ olsun. Çox sağ olsun. Deməli, kim nə hədiyə vermək istəyir, gətirsin burada canlı efirdə versin. Yo, nə hədiyə vermək istəyirsinizsə özümə çatdırın. Gül göndərmək istəyirsinizsə, bura canlı-canlı göndərə bilərsiniz. Mən gülünü inirəm. Nə hədiyə versiniz, gətirin orada verin, bizim əməkdaşlar yoxlasın. Efirdə təqdim olunmalı olsa, biz təqdim edərik. Oturmaq istəmirsiniz ki, paltarınız qırışar, belə başa düşdüm. Neyimə, gözəllik qurban tələb eləyir də. Bəli, olsun, ayaqüstü olsun. Sizinlə birgə bugün mən aparıcılıq eləyəm. Bəli, indi gördünüz ki, sizin doğum gününüz, deməli doğum günündə anası aş pişirib mehinəki ad günüdür evdə. Onu da çox yeyib, indi otura bilmir. Bəli, İndi mənim anam hər gün onu eləyir mənə, mən necə otururum? O zaman oturmuyor, əyləşməyin. Harada istəyirsiniz rahat? İstəyirsiniz sahib kişi otursun, siz orada çay filan. Əgər oturmaq istəmirsiniz. Mən elə yerimdə əyləşim. Deməli, sizi təbrik üçün həm də dostunuz dəvət edirəm bura. Şipşirin olduğuna görə su qatılıb qulaq asılan müğənnim. Türkiyəyə köçəndə paltarları üçün ayrı, mahnıları üçün ayrı çamadan götürən sənətkar, bəstəkar, hitmaker, gözəl insan Elçin Cəfərov ilk dəfə El Canlıda dostlar!
Elçin Cəfərov. Mikrofonsuz oxudu ki, yəni fonoqramdır, yalandan sizi anlatmadı. Siz anlatmaq istəmədi. Necəsiniz? Yaxşı, çox sağ olun. Siz necəsiniz? Yaxşı hamıdan yaxşı hamıdan. Çox təşəkkür edirəm belə qarşıladığınız üçün. Minnətdaram. Axşamınız xeyir olsun. Bütün tamaşaçılarımızı salamlayıram. El canlı verilişində. Gəl gülü təzdən verək. Bəyək mahnı ilə gəldin, hiss olunmadı. Təzdən verək ki, demən təbrik edin. Çox qəşəngdə, amma bağlatdırsaydıq əli olardı, eybi yox. Çatdırmamışıq, eybi yox. Bir də verək. Təqdim edirik. Mehin xanım, sizi təbrik edir Elçin müəllim. Xətim mənim üçün çox əziz olan Mehin xanım. Uğurlar arzu edirəm. Sənətivin, həyatıvın gözəl davam eləməsini ürəkdən arzu edirəm. Təbriklər bir də. Çox sağ ol, minnətdarım üçün. Elçin, çox hiss edirsən. Yavaş-yavaş müğənni olur, heç kim də hiss eləmir. Fikir verirsiniz? O çoxdan müğənni idi, özünün də xəbəri yox idi. Birdən-birə sızdı hamının arasına. Xoş gəlmişsən, əyləşəsin. Birdən-birə... İmkan vermişsiniz sözlər. Birdən-birə nə tər sızdısa Mehin xanım müğənnilərin arasına, birdən-birə də ki, üç mahnı belə tanındı filan. Heç kim demədi ki, ay qız, sən aparıcı elə hamı dedi müğənni, həm də veriliş aparır, nə elə oldu? Hamı şoka düşür ki, bu da müğənni oldu. Əslində, amma mən ilk dəfə Azərbaycan Teleməkanına elə ifaçılıqla gəlmişəm, çünki təhsilim də birinci sinifdən Bakı Musiqi Akademiyasına qədər davam etdi musiqi ilə bağlı və ifaçılığı bir balaca kənara qoymuşdum, sonra aparıcılıqla davam etdim. İndi isə mən bildim ki, həyata, dünyaya ifa etmək üçün gəlmişəm, ona görə ifaçılıq sənətini davam etdirirəm. Xeyir olsun, xeyir olsun. Növbəti qonağımızı sizə təqdim edirəm. Əynimi geyinib çıxıram deyəndən 10 saniyə sonra hazır olan müğənni. 164 dəfə dəli deyib ona musiqi yazdıran xanım. Şov biznesin dişi buğası. Cəsarətli, təkrarsız Dilara Kazımova Elcanlıda 4-cü dəfə.
onunla danışın. İşləmir. İşləyir axı, baxın. Siz də həmin oxuduğu mikrofona danışın. Bir, işləyir də. Bir, iki, bir. İşləyir. Ha, görürsən nə gözəl. Vallahi işləyir, baxın. Mən bilirəm ki, işləyir. Bəsə siz icazə vermirsiniz, oxuduğu mikrofona danışasın. Danışın da. Siz deyirəm, mən yoxsa yox. Görürsən, səs çıxmır. Necə işləyir, baxın, bir. Sən götürəsən. Mikrofona qoşulur yəqin ki. Salam, necəsiniz? Axşamınız xeyir olsun. Ay Dilarə xanım. Ay can. Qışın soyuğunda, açıq-saçıq, yayın günü buna qalın paltarlar da geyinib gəlmişsiniz verilişimizə. Nə deyim? Siz həmişə xahiş edirsiniz ki, Dilarə xanım, bir dənə açıq-saçıq geyinib. Heç vaxt mən xahiş edəməmişəm. Amma çox gözəldir, yaraşır axı. Çox gözəldir, amma biraz böyükdür. Ayağın yığdırsanız. Həm də Mehin xanım bu gün ad günüsüdür. Yəni ona görə biz ad günü üçün belə geyinmişdik bu gün. Ad günüsüdür. Xoş gəlmisiniz. Special for Mehin xanım, əyləşin harda istəsəniz. Amma doğrudan işləyir bax, bir. İşləyir. Üstün qəşəng yığdırmısınız. Belə də qaşlardan belə mən özümə yığdıracam. Hədiyədir. Bəli. Bir dənə də mənə ondan hədiyə edərsiniz. Dedim bildilər. Hədiyə də deyən kimdən danışıram? Xüsusi sponsorumuzdan danışıram. Proqramın xüsusi sponsoru öz premium dadı möhtəşəm bergamot ətri ilə seçilən Bergadır. Berq ailəsinə daxil olan 100% təbii meyvə dilimli Dream, Enjoy və Feel növləri çay içməyə xüsusi həz qatacaq. Berq Royal Seremoni isə iri yarpaqlı çay və limonotu. Mixəy və həmişə bahar çayının premium harmoniyasıdır. Berq ilə əhvalınızı dəyişdirin və xoş əhvalı doya-doya yaşayın. Təşəkkürlər, Berq. Ən xoş günlərinizi unudulmaz etmək üçün yeganə məkan aradır. Bəli, Altın Saray, 450 nəfərlik şov zal, VIP zal, ad günləri və digər tədbirlər keçirmək üçün qızıl və gümüş zallar, uşaqlar üçün əyləncə güşəsi, karaoke otaqları ilə Altın Saray sizin yolunuzu gözləyir. Ünvanı deməyə ehtiyac yoxdur, amma mən deyirəm. Mikail Əliyev küçəsi 9B, telefonları deyirəm yazın, 055-290-0300. Çatdıran mədiz birini də deyirəm. 055-290-0800. Təşəkkürlər, Altın Saray. Danışıram sizə gözəllik mərkəzi olan Laren. Yerli və türk mütəxəssislərlə birgə xidmətinizdədir. Mərkəzdə təcrübəli ustalar tərəfindən saç boyama, kəsim, keratin, eləcə də masaj, lazer repliyasiyası, solarium, sadə ziyafət makyaj, art makyaj, vizaj, manikür, pedikür, kosmetologiya kimi xidmətlər yüksək peşəkarlıqla təqdim edilir. Laren Gözəllik Mərkəzindən tanınmış brendlərin saç baxım məhsullarını da əldə edə bilərsiniz. Əziz xanımlar, gözəlliyinizə gözəllik qatmaq üçün yolunuzu Laren Gözəllik Mərkəzindən salın. Ünvan Nərmanov, Rayonov, Faiq Yusufov və Nizam Əciyev kişilərinin kəsişməsi 18. Telefon 057-111-99-44, 057-111-99-33. Verişimizin digər sponsoru, Badam Klinikasının Nurgöz Mərkəzinin həkimi, Dünya və Avropa Çəpgözlük Asosiasiyasının üzvü, oftalmoloq cərrah Gülşən Dikməndir. Çəpgözlükdən qurtulmaq, eynəkdən azad olmaq istəyirsinizsə, o zaman işinin peşəkarı olan Gülşən Dikmənə müraciət edin. İcbari tibbi sığorta ilə mirvari suyu əməliyyatı tamamilə pulsuzdur və bu əməliyyatda ən yüksək səviyyəli Amerikan linzalarından istifadə edilir. Əlaqə nömrələri 055-888-8423, 055-352-5577. Təşəkkürlər sponsorlarımıza. Veron mənə cift kart. Gətir. Mehin xanım, sponsorumuz Larendən sizə belə bir cift kart gəldi. Deməli, bunun içində nə var? Bütün xidmətlərdən istifadə edə bilərsiniz. Hədiyyə kartıdır. Yeri gəlmişkən, bəylər xanımlarına hədiyyə edə bilərlər. Hər şey üçün gəlib pul almaq lazım deyil də. Hamısı içində var. Özü xanım nədən istəyər, istifadə edə. Təşəkkür edirəm. Lorraine Beauty Center. Təşəkkürlər. Ənkə yerdə, ha. Elə belə yerdə. Təşəkkür edirəm. Dilarə xanım bayaqdan tərifləyir bu məkanım. Bəli, mən çox güman ki, elə bu gift kartı götürüb gedəcəm. Və bizim növbəti qonağımız var. Heç demirsiniz ki, ayrıca mən niyə o növbəti qonağı dəvət eləmirsiniz? O cür gözəl insan, gözəl müğənni, gözəl bəstəkar, gözəl sənətkar, gözəl
hündür boylu bir, uca boylu bir oğlan benim kimi. Hazırsınız? Arada ağzının dadını değişip başka bestekarların mahnılarını okuyan müğənni. Həftənin tək günleri bestekar, cüt günleri müğənni olan. Bazar günü isə ikisini de bir yerde devam ettiren. Faytonsuz Nazim Məmmədov. El canlı dadı dostlar, ikinci dəfə. Teşekkür ederim. Akşamınız hayırlı olsun. Bəh, bəh, bəh. Adam hoşuna gəlir belə şeyler. Əziz dostlar, mən Nazimin fan klubunun üzvüyəm, ama təkəm. Xahiş edirəm, kimsə mənə qoşulsun. Mənim ən böyük fanatımdır. Bəli. Sizin bütün mahnılarınızı əzbər bilirəm sən. Məndən pis adam yoxdur. Efir qarşısında eləşən hər kəs salamlayıram və bugünümüzün ulduzu, günümüzün səbəbkarını mən təbrik eləyirəm. Və çox istəyirəm onu mən. Bilirəm, çox istəyirsiniz. Nazim, çox hörmətli əziz Nazim bəy, bir sual verəcəm, amma nə olar səmimi cavab verin. O gül kimin idi götürüb gəlmişsiniz bura? Hansı gül? Bu gül, bu Mehin xanımın gülü idi. Bildiniz siz niye getirirsiniz? O getiren Mehin... adam indi orada pis olub. Yok, gün... elə Mehin xanımın gülüydü de. He? Bəli, mən heç kimin gülünü getirmemişim. Dedin sən mi cevap ver, Mehin xanımın gülünü getirmişim. Eşk olsun size.
Siz bilirsiniz ne kadar bilirsiniz. Siz bilmirsiniz siz ne kadar bilirsiniz. Siz bilseniz siz ne kadar bilirsiniz. Bu musiqi bilirsiniz la bak. Rəhbətə getdi. Səhnə arxasını qabağa gətirəndən sonra. Bəli. Onun musiqiyə heç bir aidiyyəti yoxdur. Amma nazımı çox istəyirsiniz? Nə qədər? Təşəkkür edirəm. Çox sağ olun. Eşq olsun. Əyləşin. Nazım, xoş gəlmisiniz. Təşəkkür edirəm. Nazım çox istedadlı insandır, əziz tamaşaçılar, bilirsiniz. Bu mikrofon iki razmer böyükdür, bunun balacası yoxdur. Sən çox balacasan. Mikrofon hamıya normaldır. Əla. Hər gələn ondan razılıq edir. De, qızım, nə deyirdin? Hə, mən niyə bunu saxladım əlində? Həqiqətən... Bəli. Amma Nazim, bilirsən, mən çox istəyirəm səndə. Hər dəfə mən niyə məcbur edirsən deyim, hər dəfə demək də olur. Nə deyirsiniz? Şirin baladır. Elə şirin bala olar. Saqqalını görmürsünüz onun. Şirin baladır özdə. Əziz tamaşaçılar, 055-214-0106 aktivdir. Yaza bilərsiniz suallarınızı ora. Və güllər, bilirsiniz nə qədər güllər gəlir bura, güllər. İndi birazdan buranın hər yerinə güllər doldu. İndi mən fikirləşim, gülləri hara biz yığacaq.
Ne güzel. Ne güzel. Hiç. Oldu Elçinli. Burada nəsə bir iş var, iş var. Sistemi qarışdırdınız. Məli gəl ki bu artıq Elçinli olsun, Elcanlı yox. Bu gün verməyə hazıram. Bəh, bəh, bəh. Nazir. Adam la futbolçu olmaq istəyir. Nazir. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun bu gözəl hissləri, xaricdə olan hissləri bizim müğənnilərə yaşatdığınıza görə. Sizə böyük təşəkkürümü bildirəm. Əslində belə olmalıdır. Hə, əslində belə olmalıdır. İldə iki dəfə konsert verin. Valla edəcəklər belə şeylər. Çəkilmişsiniz bizdə, dağlara. Bizdə bəzən bir çox hallarda kimi? konsertlər. O zallarda ki olur, orada biraz ciddilik var. Orada da ailəsi ilə gələn, o mentalitetlərə riayət eləyən və yaxud daim gördü, əmim gördü, xalam gördü deyən adamlar ki var. Onlar alqışlamağı belə utanırlar. Konsertdə sıxılırlar. Ona görə də müğənni o enerjini almayanda o konsert o şey belə deyildi, o nəticəyə gəlib çıxmır. Və sonra da musiqiçidən, ifaçıdan umurlar ki, əş, yaxşı olmadı, yaxşı olmayacaq da. Çünki sən alqışlamamışsan ona görə. Və məsəl üçün... Mən indi cəmaatın şəxsi işlərinə qarışa bilmərəm. Amma konsertə gedəndə o kostyum qalustuqda filan gedib oturanda adam sıxılır da. Mən qalustuq taxanda boğuluram. Bir az sıxılır adam, bir az. Hə, adam buğulur, nəfəs ala bilmir. Mehin xanım, 9256 gül gəlib sizə. Verin, onu verin, zəhmət olmasa mən aparım. Ay, Allah. Mən fürsətdən istifadə eləyib bütün gül göndərən hər kəsə təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə dostlarıma təşəkkür etmək istəyirəm. Mən düşünürəm ki, mənim həqiqətən də dostlarım mənim xəzinəmdir. Hər birinə minnətdaram. Çox sağ olun, təşəkkür edirəm. Bura o qədər gül yığın, axırda verişin axırında mehin görsənməsin. Görünməsin. Təşəkkür edirəm. Deyək ki, üç qonağımız var. Var, yenə var, yenə var, gətirin. Yenə çoxdur güllər. Biz yeganə millətik ki, güldən varenya pişiririk. Gör, Mehin xanım qışa nə qədər mürəbbə eləyəcək. Çox sağ olun, təşəkkür edirəm. Bura, üstünə qoy, üstünə qoy. Yo, üstünə qoysanız əziləcəklər, heyifdir. Əzilməyəcək. Onsa maşında üstünə qoyub aparacaqsınız. Əziləcək. Əziləcək axı. Bu hamısı Elcanın paxıllığıdır. Elcan paxıllıqdan bütün güllərimi əzir. Yox, indi hamısını düzəldəcək, narahat olmayın. Nə qədər suallar yazıblar, bir dənə də maraqlı bir şey yazıblar, indi gördüm, heç kimin ağlına gəlməyib. Bugünkü tarix bilirsiniz nədir? 24-04-24. Bəli. Baxın, İndi bu qədər gül göndərməkdənsə, bir dənə bax, belə yaşıl rəngdə qaz 24 göndərsəkdiniz mi? Açarlarını gətirib atıvın. Bunu saxla əlində deyəcəm neynəm. Mən çox qısa bir şey demək istəyirəm, hörmət tamaşaçılar. Bəli, də oradan da həqiqətən gül, belə xüsusi günlərdə gözəl güllər gəlir. Və bu güllər nəyə görə gəlir? İndi bunu saxla, ən yaxşı sualın sahibinə verəcək. Sahib kişi deyən burada. Səhər o travmatologa getməlidir, qrijadan əziyyət çəkəcək o. Vay, onu da qoy, hə, düz deyir. Malicə xərclərində bizə eləməli olacaq, ona görə qoy. Təşəkkür edirəm bir daha hər kəsə, güllərə görə. Mən bilmirəm biz bunu bugün necə evə çatdıracaq. Amma yenə də hər kəsə sonsuz təşəkkür edirəm. Qısa-qısa suallar gəlib, yaxşı suallardan istəyirəm təqdim edim. Hər halda tamaşaçılarımız bizə yazırlar. Mehin xanım demişsiniz ki, xoşbəxtlik ərə gedib uşaq doğub bozbaş pişirmək deyil. Bax, heç vaxt ərə gedib uşaq doğub bozbaş pişirməmişsiniz. Hardan bilirsiniz ki, xoşbəxtlik deyil? Çünki mən hal-hazır ki, durumumdan çox məmnunam, hal-hazır ki, ruhsal vəziyyətimdən çox məmnunam və kifayət qədər də ətrafımda ailə qurub, bozbaş pişirib, uşaq sahibi olan rəfiqələrim var. Həqiqətən də subaylıq sultanlıqdır deyərdim. Elçin Cəfərova bir etiraf var. Deyir ki, Elçin Cəfərova deyir, bunu oxuyun, tanışlıq çatlarının... Öz başınalıq eləmə, qoy ora, axırıncı ləfə olsun. Deyəndə gətirərsən, qoy ora. Sual oxuyuram, gedib gül daşıyır. Yer getir orada.
Deməli, deyir ki, tanışlıq çatlarının xod gedən vaxtında sizin şəklinizi profilə qoyub, elegant boynuki ilə nə qədər qızla tanış olmuşdum. Day üstündən illər keçib, mənim də iki uşağım var, halallıq verirsiniz. Mən kiməm ki halallıq verim, əstəxdürlər. Sizin şəklinizi qoyub avatara... Başa düşdüm, mənim şəklimlə evlənməyiblər ki. Düz başa düşdüm, ya da düz başa düşmədim nəsə, hə? Ya düz başa düşdün. Halallıq mən niyə verməliyim? Ver də, halallıq ver də, ver baxmada məsələn də. Allah xoşbəxt eləsin. Allah sizi də xoşbəxt eləsin. Hacı Nazimdən deyir, soruşun. Elza Seyidcahan da bəstəkardır, siz də bəstəkarsınız. Bu qəribə-qəribə şeirlər yazır Elza xanım. O ruh halı bütün bəstəkarlarda olur. Sadəcə lənət şeytana deyib yazmırlar, yoxsa təkcə Elza xanım da elədir. Elza xanım çox gözəl bəstəkardır. Bunu deyə bilərəm. Yox, şeir var, şeir. Bu şeir söhbəti şairlərə aiddir. Sizə də gəlir, deyir ki, bəstəkar kimi sizə də gəlir. Mən bəzi mahnılarımın sözlərini özüm yazmışam. İnşallah bu yaxınlarda bir sirri açıqlayım ki, Mehin xanımla Elçin əziz qardaşım, onlar mənim mahnımı ifa edəcəklər duet olaraq. Duet oxuyacaqlar. Və onun sözləri... Nəqarət hissəsi mənimdir, məsələn. Yox, mahnı Nazimindir. Mahnı mənimkidir o heç, amma yəni sözlərdə... İxtiyarı da səndədir. Yəni nə vaxt istəsən, sən təqdim eləyə bilərsən. Təşəkkür edirəm. Yəni Nazim sabah qapaqdır da, atdı, aldın əllərindən, verdin ağzından namiz olsun. Yox, heç vaxt. Niyə bəstəkarsan da? Mənim... Bu eksklüziv bir xəbər idi əslində. Elə şey var. Dilarə xanım. Qalxmayın. Artıq qorxuram. Xanım Nura Suri ilə padruqadır, yəni rəfiqədir yazmaq istəmişsiniz. Hə, rəfiqəsin. İndi qulaq asın. Deyir ki, məncə show biznesin ən prime qeybətləri onların WhatsApp yazışmasında olur. Nuraya atdığı axırıncı səsi göstərə bilər verilişdə. Yox, səs mesajı yox idi axırıncı. Biz sadəcə bugün danışmışdıq, sarı saç ya qara saç mənə yaraşır ya yaraşmır və biz danışmışdıq. Nura dedi ki, parika geyimə gedən artıq, yəni belə gözəldir. Mən dedim ki, parika geyimə? Parika geyimə, çünki sarı saç bunlar parika. Siz parika geyimirdiniz? Bəli. Siz pərviz bülbüləsiniz parika geyimə. Üzr istəyirəm, qarışdırdınız. Və ona görə, yəni bizim axırıncı, bəli, yaşlımız kakas mənim saçıma aiddir. Siz nə fikirləşmişdiniz, biz nə demişsiniz, danışırıq? Nə bilim, dedim bəlkə, demiş ki, az sən Allah filan kanala baxırsan, o nə geyimdə o geyinib. O da yazır ki... Yox, biz ancaq özümüzü müzakirə edir. Məsəl üçün, mən nəsə yarışır, ya yaraşmır. Yəni, biz məsləhətləşirik belə. Mən Nura Suri, bundan salamlar. Öpürəm. Eşk, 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 eşk. Türkiyə şov biznesinə qatılmaq istəyirdiniz. Nə oldu, o qədər hazırlaşmışdınız? O söhbətin axırı necə oldu? Heç Türk texnikomada düşmədiniz. Yəqin sizə yazıblar bu sualı. Nə arasın, birinci, deyəsən, dəqiq başa düşmədim mən. Gəl birinciyə qayıdaq. Çünki bayaqdan o fikirləşirəm deyə, ikincini eşidə bilmədim. Biraz yaxşı çıxmaya bilər, üzr istəyirəm. Abi, narahat olun. Kəsmirlər. Ki, yaxşı, indi bunu... Hədə bu normal haldır da, qoymuşsan kişinin şəkilini, tanış olursan cəmatla, olmur da, belə də, qardaşım. Amma sonra nə oldu, yaxşı, onu canlı görəndə, bəs nə oldu o axırı? Görüb ki, o deyil də. Yəqin bir dənə şirin bir şirli olub da, evlilikdən qabaq ki, şap, mən niyə alladırsan, hə? Olub da elə. O da neyniyib, belə olub, ha? Bağışda. Nə, bağışda? Axırı belə olub. Xəbər çıxmışdı Elçin Cəfərov Türkiyənin məşhur Medcezir serialındakı qızı klipinə çəkdi. Medcezir var serial, Medcezir. Mən o seriala baxmışam. Həmin qız yadıma gəlmir. Bəlkə qız işıqçı zadı işləyib orada. Belə yazıb. Yox, bir neçə serialda çəkilib, Türk serialında. Birinci planda deyil, baş rolda deyil. İkinci rollarda çəkilib, ikinci, üçüncü rollarda çəkilib. Tanınmış bir aktrisadır əslində. İndi adı yadımdan çıxıb. Yəqin özü işləyib. Qızın adı. O qızın da bəxti, tutuzdura bilmir. Klipə də çəkilir, serialda. Amma doğrudan klipdə çox gözəl aktrisalıq eləyib. Mən deyərdim ki, hətta mənə də kömək olub mənim aktorluq eləməyim də klipdə. Bəli.
Bir dənə belə sual gəlib. Sadəcə mən belə şeyləri efirdə oxumuram. Şirin. Oxuyum. Şirin. Oxu, ürəkli ol, oxu. Doğrudan. Oxu, görəydən gəlir. Deyir ki, belə olacaqsa işimizi biləklə. Deyir ki, nəsə olacaq. Bir, iki ilikdə Elçin verilişlərə çıxmırdı. Mən belə sözlər efirdə işlətmirəm deyə onu oxumuram. Məlum hadisədən sonra başladı efirlərə çıxmağa. Nə oldu, evdən qoymurdular? Belə sorur. Yox, efirlərə çıxırdım. Niyə ki? Efirlərə çıxırdım. Sadəcə olaraq Bakıda deyildim. Mən bilirsiniz ki, ya Bakıda deyildim, İstanbuldaydım, 3 ilə yaxın oradaydım. Sonra gəldim, gördüm ki, mənim üçün darıxıblar. Orada nə işləyirdiniz? İstanbulda nə işləyirdiniz? İstanbulda işləyirdiniz? İstanbulda, hə, başqa bir işlə məşğul idim. Nə ilə? Dönər? Biznes, biznes işi idi. Hə, biznes işi idi. O taksimin başında 3 dənə dönərçi var, onun birisi nə idi? Yox, biznes, biznes, dənə dəxli var. Əş pul olsun, əsas pul olsun. Mehin xanım, bir dənə də sual verirəmsə, sonra bundan sonra sual verməyəcəm, çünki deyirlər mənə ki, sizin klip var, ekskluzivdir, ilk dəfədir. Klip çəkilişində yağış səhnəsi olub, sizin klip çəkilişində. Çəkiliş vaxtı dua eləmişsiniz, yağış yağıb. Sonra fikirləşmişsiniz ki, bilsəydim Allahdan başqa şey istəyərdim. Həyatınızdakı bütün şansınızı buna istifadə eləmişsiniz. Əslində, həqiqətən də belə olmuşdu, nə qədər də inandırıcı olmasa da, həmin səhnədə dağın başında Xızıda çəkmişdi o klipi. Çox istəyirdik ki, yağış yağdıraq necəsə, helikopterlə filan, bu bir balaca mümkünsüz oldu deyə, bunu edə bilmədik. Amma o qədər bunu ürəkdən istəmişdim ki, tam o dağın başına çıxdım və drone çəkməyə başlayan anda 15 dəqiqəlik yağış yağdı və mən həqiqətən də orada kövrəldim, o emosiyaları yaşadım. Buna görə özümü çox xoşbəxt hiss edirəm və həqiqətən də mən istədiyim hər şeyin ən yaxşısını yaşayıram həmişə həyatda. Təşəkkür edirəm. Yaxşıdın da. Valla vaxtım alırsınız, sonra veriliş bitəcək. Mən sizə bir dənə söz deyim, Dubayda dronlarla yağışı mehengil yağdırdılar. Bəli, hər şey ola bilər. Bir o gündən... Barıtı çox olub. Burası. Bir həmin gündən mehin hər gün geri çıxır o dağa, nə istəyir, vermir. Qurban olur, vermir ki, o lətfə var, mən ancaq çay işinə baxıram. İndi orada da bir cin çıxıb deyib, Mehin xanım, mən ancaq yağış işinə baxıram. İstəyin yağdıraq. Deməli, zəhmət olmasa böyük bir dairə götürün, gəlin mərkəzimizə. Çünki indi eksklusiv bir ifa. Öz doğum günündə təqdim edir Mehin xanım sizə. Həm də klipi də var. Bir ora baxın, sən Allah. Bəli. Bir o qədər də var və gətirəcəm. Tamam. Allah məni saxlasın. Allah hamınızı saxlasın. Çox sağ olun. Danışın da, bu klip mahnı nədir? Bəli, bəki, xoş gəlmisən adlanır. İsmailı da çəkmişik. Mənim üçüncü Azərbaycan təbiətində çəkdiyimiz klipdir. İsmailı da İvanovkada və Qaranohur göl ərazisində çəkmişik. Çox əziyyətlə ərsəyə gələn bir klipdir. Buna görə komandamıza təşəkkür edirəm. Orxan Mustafa başda olmaqla bütün çəkiliş heyətinə təşəkkürümü bildirirəm. Ceymil'in müəllifi olduğu mahnısıdır. Tərlan Məmməd Hüseynovu buradan salamlayıram. Onun aranjmanıdır. Məncə artıq çox danışmayaq, tamaşaçılarımıza klipi təqdim edək. Klipi gedin İsmailı da çəkdirin, istirahətə gedin Milana. Nə bilim. Təşəkkür edirəm. Bu güllər sizin için, bu hədiyə benim için, göndərim, Təşəkkür edirəm, çox sağ olun. Klip necə idi? Təşəkkür edirəm. Klip necə idi, klip? Bəqəndüz. Siz bəqəndirsə, əladır. Təşəkkür edirəm, çox sağ olun. Mehin xanım, bəli. Bu deməli, bu gülnə, bu hədiyə eyni adamdan gəlib. Deyir ki, xanım tanıyır dostunuzdur, gülü sizə göndə. Dedi, müəllim o verilişinə tərəparır, bunu xarş edən müəllimin özünə. Dedi, özü də xanım üçündür, sabah gedib dəyişər. Yaxşı, siz necə deyirsiniz, elə olsun. Zarafat edirəm, təbii ki. Mən özünüz gedib dəyişin, kişi üçün olanı səhər verim. Başsa, necə məsləhət? Bu deyir, kömək edin bu gülə. Çox sağ olun. Qoyun bunu da bura. Heç, Novruz bayramında bu qədər studiyamızda gül yox idi. Bu qədər gül var, yenə güllər gəlir. Siz növbəti dəfə istəyəndə ki, efrinizdə bu qədər gül olsun, ən az bu qədər gül olsun, yenə də məni dəvət eləyə bilərsiniz. Deməli, hörmətli tamaşaçılar, burada əziz burada yerləşənlər, özünüzdə qeyd eləyin. Nə vaxt istəsək ki, WhatsApp-ımıza çox SMS gəlsin, Könül Kərimovanı dəvət edirik. Nə vaxt istəsək ki, çox gül gəlsin, Mehin Ümbətovanı dəvət edirik.
Nazim Məmmədov bu mahnı studiyadan bir saat olar ya olmaz çıxıb ilk dəfə el canlıda səslənir. Qoyacaq öz YouTube kanalımıza. Bizim kanalı Bursan. Yaxşı. Təşəkkür edirəm. Çox sağ olun. Amma mahnı yeni olduğu üçün mən təşəkkür edirəm. Çox sağ olun. Müəllifləri qeyd etməliyəm. Həm aranjmanına, həm musiqisinə görə Elşən Axundova təşəkkür edirəm. Həm sözlərə görə Murad dostuma, Kərimzadəyə təşəkkür edirəm ki, bunu indi buraya qədər çatdırdılar, mənə verdilər. Eşit olsun. Və mən də ilk dəfə olaraq Elcanlıda, çünki Mehin mənlə bəzi şeylərdə məsləhətləşir, mən də bir çox şeylər onunla məsləhətləşir. Geymi də mənlə də, hər gün dirəcində geymi. Dedim ki, bunu burada oxuyum, yoxsa klipin çəkək, sonra təqdim eləyək. O da dedi ki, mənim ad günümdür, burada oxumalısın, darada oxumalısın. Yox, məncə elə demək baxı. Dedi ki, açığın sonra deyərəm sən. Təşəkkür edirəm, çox sağ olun. Amma axıncı sözü yaxşı idi, öpürəm şəklini arsızlıqdan. Çox yaxşı mahnıdır. Uğurlar arzu edirəm, Nazim. Bu düşərli olsun, sənin özünə düşərli olsun. Mənə elə gəl ki, sənin verilişin, bu veriliş düşərlidir. Çünki mən onu Mehin xanımın yaradcılığında xüsusi qeyd etmək istəyirəm. Çünki Mehin xanımın ifa etdiyi aşk mahnısı... Sizin veriliş vasitəsilə çox ünvanlara çatıbdı. Amma bir bənddə, sonra gedib onu akustik oxumaq nəyə lazım idi? Yox, mən deyəcəm nəyə lazım idi. Onu biz iki günün içində mənim ideyəm əsasında tez elədik ki, insanlar Mehini bugünə qədər çox gözəl aparıcı kimi tanıyıblar, seviblər. Mehin əslində çox istedadlı bir insan olduğunu o mahnı vasitəsilə niyə göstərdi? Çünki orada texniki məsələlər vardı o mahnıdakı, onu hər səs birinci növbədə, ikinci növbədə orada pasajlar vardı ki, onu hər ifaçı eləyə bilməz. Ondan sonra oradakı yanaşma, reçitativ, yəni nitq olaraq çox şey vardı o mahnıdakı, onu Mehin öz bacarığını orada göstərdi, ürəyini hər bir. Yəni, Mehini alqışlayıram və... Sizin verilişi alqışlayıram, təşəkkür edirəm, çox sağ olun. Mən bir şey deyim, mən çox nadir hallarda nəyəsə təəccüblənərəm, siz bunu bilirsiniz hər halda ifa vaxtı və yaxud digər hallar. Siz burada bu mahnı siz oxuyurdunuz, mən orada kiməsə dedim ki, bu qız dəlidir ki, belə şey oxumaq olar, bu cür necə oxumaq olar. Sonra gəldim elə proqramda dedim, siz niyə bütün başqa işləri saxlayıb yalnız ifa ilə məşğul olmursunuz? Dedi ki, mən... Nə bilim, başqa işləri də aparıcı. Sən verilişindən çıxan kimi başlayayım müğənliyə. Amma yox, Nazim, doğrudan sən bu mahnın da çox uğurludur. Mən düşünürəm, sabahdan yəqin ki, bizim radioda da səslənəcək bu mahnı. Çox uğurlar arzu edirəm, çox belə mahnıdır, belə mahnı. İndi belə mahnılar az yazılır da, bilirsiniz. İndi hamı üstünlük nəyə verir? Deyir ki, indi 5-3 manat hamı puluna görə deyir, gedin bir dənə tez oynamalı bir şey tutsun, o toyda oxusunlar. Ona görə yaxşı belə mahnılar görəndə mənim xoşuma gəlir, bilirsiniz. Bir də QR kodumuzdan danışım. Selflər göndərirsiniz, 3 nəfər şəkillərdə 3 nəfər çox şəkil gəlir və biz qalib seçə bilmirik. Sizin üçün anons edirəm, əgər 4-5 nəfərli selfi göndərsəniz, günün qalibi ola bilərsiniz. Bir də bir şey soruşuram Mehin xanım, o bəyək hədiyəni aldı əlimdən. Açdım, baxdım axı, hörmət tamaşaçılar. İçində üzüyü idi. Öz də dedi ki, bilirəm kimdən gəlib. Demirsiniz, deməyin, amma özünüz bilərsiniz. Bəli, təşəkkür edirəm diqqətə görə və hətta taxtım da. Həmən də taxtım. Təşəkkür edirəm. O üzüktür? Bəli. Göstərim bir dənə zəhmət olmasa. Bu üzüyü göstərim. 6555 manat idi. Qiymətin deməyə nə gərək var idi ki? 555-i də deyəsən endirim ediblər, 6000 verib. Min bərəkət, əsas diqqətdir. Hə, valla, əsas diqqətdir. Amma dedim də, hədiyəni göndərən deyib, sabah onu geyib, mursuq oyuna dəyişir, sabah zarafat edirəm təbii ki. Heç kimin, heç nəyimdə gözüm yoxdur. Əslində olan. Zarafat edirəm. Və mənim öz... Yəni, sizin hər verilişdə mən onu deyirəm, bura monitor, balaca monitor qoymaq lazımdır ki, siz danışdıqlarımızı, biz danışdıqlarımızı burada işləyik. Bəlkə buralara subwooferlər asın. Yox, monitor lazımdır. Monitor bəsinizdir, gələndə birini gətirin də. Neçəyədir ki, monitor? Yox, doğrudan efirdə pis görünür deyə məcbur gizlədirik onları da. Çünki buna hesablamamışıq da o səs. Amma balaca bir şeylər düşünərəm kreslolarının dalına, o Rolls Royce-da. Ay, sağ olun.
Neyse. Çin maşınlarında gəlib, buralarında. Buralarında monitorlar. Sponsorlarımızdan danışıram sizə. Özdə xüsusi sponsorumuzdan. Öz premium dadı möhtəşəm bergamot ətri ilə seçilən berqa. Bir-birindən dadlı və ləzzətli çay çeşidləri ilə süfrələrimizi bəzəməyə davam edir. Berqa ailəsinə daxil olan 100% təbii meyvə, limli dream, enjoy və fil növləri çay içməyə xüsusi həz qatacaq. Berqa Royal Seremoni isə iri yarpaqlı çay və limonotu, Mixay və həmişə bahar çayının premium harmoniyasıdır. Berqa ilə əhvalınızı dəyişdirin və xoş əhvalı doya-doya yaşayın. Ən xoş günlərinizi unudulmaz etmək üçün yeganə məkan haradır? Altun Saraydır. 450 nəfərlik şov zal, 120 nəfərlik VIP zal, ad günləri və digər tədbirlər keçirmək üçün qızıl və gümüş zallar, uşaqlar üçün əyləncə güşəsi, karaoke otaqları ilə Altun Saray sizin yolunuzu gözləyir. Əlaqə nömrələrini deyirəm, qeyd edin. 055-290-0300, 055-290-0800. Təşəkkürlər Altun Saray. Gözəllik mərkəzlərin yerli və türk mütəxəssislərlə birgə xidmətinizdədir. Mərkəzdə təcrübəli ustalar tərəfindən saç boyama, kəsim, keratin, eləcə də masaj, lazer, epilyasiya, solarium, art, makyaj, manikür, pedikür, kosmetologiya kimi xidmətlər yüksək peşəkarlıqla təqdim edilir. Eyni zamanda siz Larin Gözəllik Mərkəzindən tanınmış brendlərin saç baxım məhsullarını da əldə edə bilərsiniz. Əziz xanımlar, gözəlliyinizə gözəllik qatmaq istəyirsinizsə, yolunuzu Larin Gözəllik Mərkəzindən salın. Əlaqə nömrələr 050-711-99-44, 050-711-99-33. Verişimizin daha bir sponsoru, Badam Klinikasının Nurgöz Mərkəzinin həkimi, Dünya və Avropa Çəpgözlük Asosiasiyasının üzvü, oftalmoloq cərrah Gülşən Dikməndir. Çəpgözlükdən qurtulmaq, eynəkdən azad olmaq istəyirsinizsə, o zaman işinin peşəkarı olan Gülşən Dikmənə müraciət edin. Xatırladım ki, icbari tibbi sığorta ilə mirvari suyu əməliyyatı tamamilə ödənişsizdir və bu əməliyyatda ən yüksək səviyyəli Amerikan linzalarından istifadə edilir. Əlaqə nömrələri 055-808-8423, 055-352-5577. Hə, nə danışırdınız? Sponsorlarımıza təşəkkür edirəm. Təşəkkür demişkən, təşəkkürlər var. Unutmamış deyirəm sizə. 2017-ci ildən Azərbaycanda fəaliyyət göstərən Azərbaycanın yerli brendi İdə Perfümeri. İdə Perfümeri sizə ətir satmır. Sizin öz ətirinizi sizə təqdim edir. Eyni zamanda zəhmət olmasa rejissorlarımız göstərsin onu. Özəl günlərdə, xüsusi günlərdə siz də sevdiklərinizə bax belə İdənin hədiyyəli honcalarından təqdim edə bilərsiniz. Xanımlar üçün və bəylər üçün də var. Eyni zamanda olduğunuz məkana da İdəni sifariş edə bilərsiniz. Necə? 050-820-55-55. Məsələn, indi zəng vura bilərsiniz sonra ki, o hədiyyəni təqdim edin Mehin xanımı, mən eləyərəm. Mən bu işi edərəm, yəni o qədər rahat. Təşəkkürlər, İdə Perfümerim. Eyni zamanda xüsusi təşəkkürlərim var Ağ Çiçəyimə. Da, hamısı Ağ Çiçəyimdəndir də bu günlər. Ağ Çiçəyimə xüsusi təşəkkürlərim var. Xüsusi günlərdə, özəl günlərdə sevdiklərinizə görürsünüz ki, güllər təqdim olunur və yalnız və yalnız yeganə ünvan Ağ Çiçəyimdir. 055-650-50-51-51 təşəkkürlər Ağ Çiçəyim. Eyni zamanda ləzzət şirniyyatları, ləzzət 2006-cı ildən səvələmirəmsə fəaliyyət göstərir. İradə xanım başda olmaqla bütün ləzzət komandasına təşəkkür edirəm. Çünki illərdir eyni dadı, eyni keyfiyyəti qorub saxlamaq çox çətin məsələdir və onlar bunun öhdəsindən böyük ustalıqla gəlirlər. Və saçım, başım, gözüm, qaşım nə tərdi? Bəyənirsiniz? Style by Agil Hacızadə xüsusi təşəkkürlər. Və mən demirəm, video özü danışır sizin üçün, orada izləyirsiniz. Mən, Elcan müəllim orada hazırlayırlar xüsusi tədbirlərin birinə. Özü deyilə oturub ki, elə bilgi, bunu çəkmirlər, yalandan eləyir onu, mən bilirəm. Və 051-459-18-88 Style by Agil Hacızadə xüsusi təşəkkürlərim var. Sahib kişi, Berqadan hədiyələrimiz var, qonaqlarımıza təqdim edir. Mehin xanım, çay hədiyəmiz var sizə. Zəhmət olmasa, içib dadına baxarsınız bu xüsusi gündə. Vaxtınız olsa. Və yenə də güllər gəlməkdə davam edir. Ay Allah. Başlayın. Teşəkkür
edirəm, çox sağ olun. Aha. Mən götürə bilmirəm. Onu gəlin götürün, sən də götürə bilməyəcəksən. Nəsə o gülləri də gətirin, yığın bura. Siz o çoxdur, güllər çoxdur. Dilara xanım. Maşallah deyin də. O güllərin yarısı mənimdir, yarısı Dilara xanımındır və yarısı bu salonda oturan bütün xanımlarındır. Deyim gəlib götürsünlər öz güllərini. 100%. Yaxşı. Dilara xanım. Yo, çəkin, çəkin pomadanızı, çəkin. Amma düz vurmadınız. Bir dənə güzgü verin ona. Buyurun. Bir dənə güzgü. Baxın. Yaxşıdır, hə, yaxşıdır. Gəlin indi mahnı oxuyaq. Bunu yandırım. Yandı. Nə mahnı oxuyuruq? Sizin xəlbət vursun alınmaz. Dəli dəli. Bayaq oxudunuz da dəli dəli. Dəli dəli deyil. O zəng zəng idi. Bir dənə söz tapdınız, edirsiniz mahnı. Yaxşı. Dəli dəli gəlir indi Elcanlıdan. İkinci dəfə. Nazim bilirdi bunu. Məsələ burasındadır ki, deyirəm ki, Delian öz dünyası var. Allah haqqı səni görmürdü. Hətta toqquşa da bilərdiniz orada. Nə bilim, xoşlayıram belə mahnıları. Evdə də qoyuram, oynayıram, qoluyurlar. Burada saymışsınız, neçə dəfə dəli sözü var? Siz dediniz 164. Mi? 364. 164. Hə, 164. Bir dənə təzə söz tapım deyəcəm, bir dənə mahnı eləyərsin onlar. Yaxşı bir dənə söz var. İndi fikirləşim gəlirəm. Və indi doğum günündə neynirlər? Bilmirsiniz. Görürsünüz, yox, yox. Ay, bu da ritm hazırdır, əlin aldı. Deyən də bir. O ritmdən də heç nə verməyin ümumiyyətlə. Xaş edirəm. Pısıdı, pısıdı. Ad günündə neynirlər? Nə? Pasta nədir? Makaron? Pasta. Əktar, oynamaq istəyir. Neynirlər, bilmirsiniz? Hədiyə verirlər. Gətirin hədiyələrinizi təqdim edin, Meyhan xanıma. Təbii ki,
Deməli... Beləliklə. Mən bir mahnı çalmaq istəyirəm. Sən Vüqar Bəxtiyarsan. Biz dayan da. Bunları götürürük avtomatik olaraq. Əlim yandı. Deməli, ev yox durun da rəfiqə kimi durun. İndi o birilər gəlmədi, ev yox siz durun. Beyin xanım. Bəli. İlk növbədə mən sizə can sağlığı arz edirəm. Ən vacib məsələdir. Çünki canınız sağlam olmalıdır ki, siz xüsusi işlər görməyə həvəsiniz yaransın. Sonra sizə xoşbəxtlik arzu edirəm. Xanım xoşbəxt olmalıdır ki, öz sənətinə, işinə sevgi ötürə bilsin. Və sizə öz səsinizin layiq olduğu yeri arzu edirəm. Təşəkkür edirəm. Nəhayət ki, siz o yerdə olun. Və digər hansı, digər iki peşə ki var, hansı ki siz... Bilmirəm onu nə dərəcədə sevirsiniz. Orada da sizə xüsusi yerlər arzu edirəm. Təşəkkür edirəm. Və bütün arzularınız ki var, düşünürsünüz o nöqtə, o sizin üçün artıq arzu olmasın. Siz elə o nöqtədə olasınız. Təşəkkür edirəm. Bu qədər rahat.